Salam əziz yitdilər. Kitabınızdan yeni kitabınızdan səhifə 85 işləyəcəyik. Amma ondan qabaq yenə də xatırladım. Deməli 7-ci sinif üçün bilirsiniz ki, əlavə vəsaitlər var. Namazovun testi var, dim testi var və çox gözəl vəsait var. Güvənin 7-ci sinif testi. Mən kanalımda da paylaşacağam onların müəyyən hissəsini, amma bu testin tamamını əldə etmək istəyənlər mənə WhatsApp-a yazarlar bu nömriyə. Əlaqə saxlayıb, yəni həmin testin video izahlan həllərini əldə edə bilərlər. İndi baxaq 10-cu misala. Öncəki səhifələr kanalımda hamısı var və bütün misallar və nə dənə, -dənə həllləri var. 10-cu misalda nə deyir? Məçhulu tapın. Deməli uşaqlar biz burda bölünən, bölən və qismətdir, bilirsiniz ki, bizim məçhulumuz bölünəndir. O yuzdən bölünəni tapanda bilirsiniz ki, qisməti bölənə vurmaq lazımdır. Vurma zamanı əsaslar eyni olduğu üçün güvətlər toplanılır. Cavab eləyir 7 üstü 10. D bəndində. Burada isə böləni tapırıq, uşaqlar. Böləni tapanda isə bölünəni qismətə bölürlər. Bölmə zamanı əsas olduğu kimi qalır, güvətlər çıxılır, qalır 11 üstü 3. C bəndində yenə bölünən tapılır. Yəni bölənini qismətə vuracağıq. Yenə əsaslar eynidir, üstlər toplanılır. Eləyir 45 üstə 21. 11-ci çalışma həndəsə ilə bağlıdır. Düzbucaqlı paralelepipedin həcmi. Bilirsiniz ki, düzbucaqlı paralelepipedin həcmi üç ölçünün bir-birinə hasilidir. Və bizdə də 2 ölçü verilib. Demək ki, 3-cü hündürlüyü tapmaq lazımdır. Tutaq ki, hündürlüyü h hərfi ilə işarə edirlər adətən. Deməli, hündürlüyü vururuq 6x-a, onu da vururuq 2y-a. Cavabımız eləyib 12x²y. Onda mən burdan h-ı tapanda verilən bu cavabı nə edəcəm? Bax, bu vurğuqların hər birinə böləcəm. Yəni bu vurğuqların hasilini məxrəzdə yazacam. Çox gözəl ixtisarımız var. 12 ilə bu 6 * 2 gedir ixtisara. X kvadratını x-a böləndə bilirsiniz ki, 1 dənə x qalır. Y-ı da y-a böləndə 1 qalır. Bir sözlə bizim hündürlüyümüz cavabı elədi x. 12-yə baxaq. İfadələri sadələşdirin. Çox asan. Yəni, öncəki videoda da bu tipli misallar var. X üstü 4-lə X üstü 0-ı vursan, üstlər toplanılır, elə X üstü 4 qalır. B bəndində A 9-la A 0-ı böləndə üstlər çıxılır, yenə A 9 qalır. C bəndi M 0-nı K 7-ni böləndə isə M 0 bildiyiniz kimi üstü 0 olan ədədlər 1-ə bərabərdir. Deməli 1/k^7 eləyir. D bəndində n^0 - m^0. Bunların hər birinin cavabı 1 elədiyindən cavabımız elədi 0. t^0-nə də d^0. Yenə bunların hər birinin cavabı 1 elədiyindən cavabımız eləyir elədi 2. 13-cü sualışmaya baxaq ifadələri sadələşdirmiş olar. Çox gözəl misaldır. 7 üstdə n + 1 bölünsün 7 üstdə n var. Deməli, əsaslar olduğu kimi qalır. Biz e, qüvvətləri çıxanda bu n-lə n en bir-birini sıfıra aparacaq çıxma zamanı nə qalacaq? 7 üstdə 1. B bəndində a üstdə k bölünsün a üstdə k - 1 var. Bərabərdir Yenə a-nı saxlayıram. Bu k-dan, uşaqlar, bu k-1-i çıx çıxma zamanı bilirsiz ki, qarşıda mənfi olduqda ikinci işarə dəyişir. Demək ki, burada da k-lar bir-birini sıfıra aparanda cavabımız a^1 qalır. C variantı 11^a^2 bölünsün 11^a-1. Yenədə 11 qalır a üstdə 2-dən çıxıram a-1-i çıx yenə deyirəm çıxma zamanı ikinci burda e işarə dəyişir üstdə gələ. a-lar bir-birini yenə də 0-a apardı, 2-nə də 1 toplandı, 3 elədi. D variantına baxaq. 3 üstdə m üstdə 4 / 3 üstdə m-5 və vul 3 üstdə 10. Deməli uşaqlar 3-ü saxlayıram m^4-dən çıxıram m-5-i. Çıx Niyə? Çünki bölmədir və çıxma zamanı orada üstəgəl olacaq, bayaq dediyim kimi. Amma onu üstəgələmirəm. Niyə? Çünki vurmadır. Bərabərdir. m-lər bir-birini yenə 0-a apardı. Yerdə qaldı 9+10=19. Y variantına baxaq. Yenə burada deməli 4-ləri saxlayıram. A-dan A-7-ni çıx çıxanda A+7ə çevrilməcək, bayaq dediyim kimi. Və burada bölünsün A üstü 0 var, ha? A üstü 0 dediy axı 1-ə bərabər. Və bu cavabı onsuz da 1-ə böləndə heç bir dəyişiklik olmayacaq. Bir sözlə burada da A-lar da bir-birini aparacaq, yerdə bir qalacaq 4 üstü 7. Və F bəndi M yazıram a^1-dən çıxıram a-2-ni, çıx bildiyiniz kimi yenə də deyirəm, üstəgəl olur orada. A-lar bir-birinə apardı, qaldı. 1-lə də 2 toplandı, qaldı a^3. 14-cü suala baxaq. a^n+1-i a^m ifadəsində böləndə m də e n-in yerinə elə ədəd yaz ki, qismətin dərəcəsi, məsələn, burada deyir 8 ədəd olsun. Gəlin baxaq. Deməli, əvvəlcə bunu sadələşdirsək, b/1 - m olur da, düzdür? Bu onun dərəcəsidir. Bu da bizə deyir ki, A bəndində deyir ki, bu 8-ə bərabərdir. İndi və biz burada bunu özümüz seçmək üsulundan istifadə edəcəyik. Əvvəlcə n-lə m-i bir yerdə saxlayaq. 1-i kəsərdik 8-in yanına. 8-dən elə bir 1-i çıxacağıq, belə 7 qalacaq. Onda Çox asandır. N-in yerinə məsələn 8, M-in yerinə də 1 yazsaq 8 - 1 = 7. Və A bəndində bu variantı istifadə edə bilərsiz. Amma məsələn deyirsiz ki, mən istəyirəm 10 - 3 yazım. Hə, yaz, heç bir şey olmaz. İndi isə məsələn B bəndində həmən o ifadəni bayaq yazmışdıq ha, N + 1 - yazmışdıqdı dərəcəsini. Bunu isə bu dəfə 11-ə bərabər edirik. Yenə də m-i saxlayıram, biri keçirdirəm onun ya 11-in yanlarıdır 10. 10 da məsələn n-ə 15, m-ə isə məsələn 5 yazsaq bu dərəcəmiz düzgün olacaq. C bəndində isə bu dəfə 7-yə bərabərləyirik. Yenə də həmən başda yazdığımızı 7-yə bərabərləyirik. Yenə də ünsəgən bu dəfə 1.7-nin yanına göndərəndə 6 qalır. Məsələn, n-ə 10, m-ə 4 verə bilərsiz. Deməli, 15-ci çalışmada isə uşaqlar deyir ki, n-in istənilən natural qiymətində aşağıdakı kəsrlərin qiymətinin natural olduğunu əsaslandırın. Bunun üçün biz n-ə istənilən natural qiymət mənimsədəcək. Ən gözəli n=1 məqta qiymət Gəl hesablayaq görə yenə də cavabımız natural eləyirmi? Baxaq. N1dirsə, yəni onun üstü 1 - 1 yazılıb da sürətdə. Aşağıda da 9 yazdır. 10^1 ilə 10 eləyir, 1-da 9 eləyir. 9u da 9a böləndə cavab 1, yəni nədir? Natural ədəddir. Bəli. A bəndini nümunə əsasında əsaslandırdıq. B bəndində də yenə n = 1 qəbul edirik. Onda 10^1 + 8 / 9 baxaq. 10^1 yenə 10 eləyir, üstünə 8 gələndə 18 böləndə 9-a 2. Bu da natural ədəddir, əsaslandırdıq. C bəndində yenə n-i 1 götürsən 10^1 - 4 / 3 10 üssü 1 10 - 4 6 / 3 eləyir 2 yenə natural rəqəmdir. Uşaqlar, 3 dənə nümunə əsasında əsaslandırdıq. 17-ci misalda müqayisəli öyrən. Deməli, bizə şərt qoyublar. A 0-ın 1 arasında. Və axırda da deyir ki, bunları artan sıra düz. Bax uşaqlar, ən gözəl yol bir dənə rəqəm qoymaq, ədəd qoymaqla. 0-dan 1 arası, məsələn, 0.1 götürürük. Onda a elə 0.1-dir. a kvadratı 0.01-dir. a kubu isə 0.001-dir. Onda bunları artan sıra ilə düzsək, ən birinci a gəlir, sonra a kvadratı gəlir, sonra a kubu gəlir. Yox, mən e, bir dəqiqə. Azalan sıra ilə düzdüm, artan deyir. Onda ən birinci a ku gəlir. Sonra a kvadrati gəlir. Sonra a gəlir. Beləcə də b bəndinə baxaq. Bu dəfə a-mız -1-nən 0 arasıdır. Məsələn -0.1-dir. Onda baxaq. a elə -0.1, a kvadrati müsbət 0.01, çünki kvadrat 2 dəfə bunu öz-özünə vurmaqdır axı. Kub isə bunu 3 dəfə öz-özünə vurmaqdır. Bu zaman uşaqlar mənfi qalır. Və indi bunu artan sırayla düzsək ən kiçiyi hansı olmuş olur? Deməli uşaqlar, mənfilərdə ən kiçiyi birinci mənfilərdən axı çıxır, bu bir. Amma mənfilərdə bilirsiniz ki, vəziyyət tərstir. Necə? Böyük ədəd daha kiçik sayıdır. Kiçik ədəd daha böyük sayıdır. Onda burada 0.1 axı 0.001-dən böyükdür, modulca. Amma mənfi olduğundan daha kiçikdir. Onda 1-ci a gəlir, sonra a tobu gəlir, ondan sonra a kvadratı gəlir. Bax, burada düzülüş bu cürdür. Unutmayın. Və və C bəndində yazaq. Bu arada uşaqlar bax videolar sizə yararlıdsa mütləq like edin. Çünki mən baxıram, baxış sayı çoxdur, amma bir likenizi təsir edirsiniz. Yəni məncə like atmaq elə də böyük bir iş deyil, amma kanala böyük dəstək olmuş olursuz. A > 1. Məsələn A = 2 qəbul edək. Onda A elə 2dir a kvadratı elə 4'dür. a kubu isə elə 8'dir. Artan sırayla düzsək, birinci a, sonra a kvadratı, sonra a kubu gəlir. 18-ci çalışmaya baxaq. Ulduzun yerinə hansı bir həddi yazmaq olar? Deməli biz məsələn, a bəndində 5x üstü 13 və y üstü 11-i elə bir birhədliyə bölməliyik ki, cavabında cavabında deməli 1/5 x^6 və y^4 qalsın. Belə çıxır ki, mən burdan əslində bölünən, bölən və qismətdir. Böləni tapmış oluram. Onda nə var ki, burada bu böləni tapanda bölünəni, uşaqlar, böləcəm. Həmin bu qismətə. İndi baxaq. 1/5 5i 1/5-ə böləndə artıq yəqin bunu hamı bacarır. Ha, hə? 25-dir. Bunu bacarmayanlar 6-cı sinifdə dərsdiklərimiz var. Elə kanalda kəsirlərin vurulması, bölünməsi. Baxıb adı yazsanız, orada ətraflı izah görəcəksiniz. Deməli, sonra x üstü isə 13-dən də 6 çıxırıq. Niyə çıxırıq? Bölmədi ona görə. y-də də, də 11-dən 4 çıxırıq 7. Və sonda Leyvendi. Burda da uşaqlar ulduz bölənin yerindədir deyə mən bölünəni böləcəm qismətə. Aha. İndi burda 24-ü 3.5-ə böləndə 24 vur 35-də 10 deməkdir də bu. Yendirəm bu biliklər sizə artıq 6-cı sinifdə məlum olmalıdır. A-ları isə A üstü 21-dən 6-nı çıxırsan, qalır 15, B-dən isə B üstü 9. Burda da 24-nı 35-i məsələn 3-ə ixtisar etsə, 3-ə deyirəm. 24-nı 35 getmir. 10-la 35-i gedərik, 5-ə 7 qalır, burda 2 qalır. Aha. Hə, Evə. Yuxarıda qalır 48, aşağıda qalır 7. Ay, 35, 5, 4. Çıxdıqda biz bunu, hə, 9 və son. Vacib bəndində isə bu ulduzun yerinə yazanda bu bir hədlər bir-birinə bu dəfə vurulmalıdır. Qurma zamanı uşaqlar tam 3 tam 4/3 elə olduğu kimi qalacaq. Niyə? Çünki bu birisi bir, si bir həddinin əmsalı yoxdur ki, vurum m-ləri vuranda m üstü 9 eliyəcək. Yəqin ki, bildiz niyə? Çünki burada 8dir, burada 1dir, toplandı. n-ləri vuranda bir dənə n-dir. Elə özünü köçürdürəm. k-ləri vuranda toplanacaq, olacaq 11. 19-cu çalışmaya baxaq. Təng edə düşünün. 8x e, x üstü 7 bir hədlisini 2xy bir hədlisinə elə bölmək olar mı ki, Qismətdə yenə bir həddi qalsın. Bunun üçün gələk-gölək baxaq. Əvvəlcə 8 ilə 2 ixtisar getdi, qaldı yuxarıda 4. X7 ilə x getdi, qaldı x6, amma y qaldı yerində. Bəli, demək ki, bölən olar ki, qismətdə yenə bir ha qismətdə Cavabda bizdə artıq bir hədlili deyil uşaqlar, çünki biz bir hədliləri izah edəndə dedik ki, məxrəcdə dəyişən olmaz. Deməli, burada nədir? Olmaz. Və nəhayət səhifənin sonuncu misalı 20 düzbucaqlı şəkildə olan həyətiyanın sahəni. Deməli, bir dənə düzbucaqlı sahəmiz var. Uzunluğu sahənin uzunluğunu 3 dəfə artırıb, eni 3 dəfə azaldıq. Sahəsi necə dəyişir uşaqlar?